Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Hələ də bəzi vətəndaşlarımız düşünürlər ki, hasansa İlham Əliyev Qarabağımızı, işğal altında olan ərazilərimizi erməni idğalarından təmizləyib azad edəcək. Hasan azad edəcək, əzizən vətənlər. 10 il atası olub hakimiyyətdə. Artıq 17 ildir ki, İlham Əliyev öz hakimiyyətdədir. Sivil dövlətlərdə 5 il, 5 il, 6 il, 6 il, 2 dəfə seçilmə şərti ilə insanlara şərait yaradırlar ki, prezident ya başnazir seçilib öz potensialını, öz bacarığını ortaya qoysun. Yəni 10 il, 12 il kifayət edir ki, o insanın nəyə qadir olduğunu ortalığa çıxartsın. Amma bizdə İlham Əliyev konstitusiyanı dəyişərək Azərbaycanda müharibə şəraitidir. Bu şəraitdə neçə dəfə istəsə seçilə bilər deyə konstitusiyanı dəyişdirdi. Və belə də olur. Görün, artıq 17 ildir ki, bu adam hakimiyyətdədir. Amma 17 ildə bu adam nə edib ki, Qarabağı azad etsin? Heç nə. Bu adamın cəsarəti, hünəri, ümumiyyətlə bunun heç bir arzusu belə yoxdur ki, Qarabağı azad etsin. Bunun cəsarəti yalnız öz məzlum xalqına çatır. Öz məzlum xalqını xalqına zülm etsin, fəqirlərə zülm etsin, Azərbaycan xalqını talan etsin. Budur bu adamın hisləti. Azərbaycanın işğal altında olan ərazilərində, yəni bizim torpaqlarımızda ermənilər görün nə qədər vəhşiliklər edib. Nə qədər vətəndaşlarımızı qətlə yetiriblər. Nə qədər cinayət törədiblər. Hər birinin də adı demək olar ki, məlumdur. Həmin adamlar dünyanın hər bir yerində kef içində yaşayırlar. İlham Əliyevin cəsarəti çatmırmı məyər? Onlardan birini tutub getirib Azərbaycandakı ədalət məhkəməsinin qarşısına çıxartsın. Və belə insanlar cəzasını alsınlar. Xeyr, çatmır. Bu adamın cəsarəti, hünəri yoxdur. Amma həqiqəti deyən vətəndaşlarımız var. Jurnalistlərimiz, blogerlərimiz, siyasi fəallarımız. Bu adam Gürcüstandan oğratdırıb getirir, gəlir jurnalisti. Ukraynadan Elvin qardaşımızı oğratdırıb getirib gəldi. İndi ona türmədə zülm edirlər. Bu insan, baxın, belə şeylərə qadirdir. Deyir, sülh danışıqları gedir. Sülh danışıqları ha vaxta kimi gedəcək? Və onun ümumiyyətlə hansı məcrada getdiyini xalqda niyə gizlədirsiniz ki? Sülh danışıqları getdiyi halda siz, əzizən vətənlər, harada görmüsünüz ki, belə bir ciddi məsələləri replika ilə həll edilsin? Paşanyan deyir ki, Qarabağ Ermənistanındır, nöqtə. İlham Əliyev deyir ki, Qarabağ Azərbaycandır, nida. Ha, bu replika ilə belə bir ciddi məsələni həll etmək olarmı, əzizən vətənlər? Bu adam özünü təlxəyliyə mi qoyub? Yəni, bu adamın Qarabağı haçansa azad etdiyinə inananlar varsa, sadəlövlük etməsinlər. Axır vaxtlar bəzi icra hakimiyyətlərini həbs edirlər. Nazir mavinlərini həbs edirlər. Güya rüşvətxorluğa, korrupsiyaya bulaşıblar. Mən Azərbaycan vətəndaşlarından soruşuram. Azərbaycanda ümumiyyətlə elə bir məmur varmı ki, rüşvətə, korrupsiyaya bulaşmasın? Öz halal maaşı ilə dolansın? Varmı? Xeyr. Yoxdur. Axı, niyə indi İlham Əliyev birdən-birə ayılıb ki, belə insanlara qarşı, belə özbaşınalıq edənlərə qarşı mübarizə aparsın? Axı, bu adam neçə illərdir özü deyir ki, yığışdırın özünüzü. Kimsə düşünürdü ki, bunun heç nədən xəbəri yoxdur. Amma bu yaxınlarda məlum oldu ki, özü dedi, mənim hər şeydən xəbərim var. Bəli, xəbəri var.
O bilir ki, bu rüşvət, xorluq, korrupsiya aşağıdan başlayır, yuxarıya kimi gedir. Çünki bunu onun öz doğma atası yaradıb. Yəni, bu strukturanı, bu sistemi məhz Heydər Əliyev yaradıb. Bu korrupsiyanın başında da Heydər Əliyev özü dururdu. Hakimiyyətə gələndə öz tayfasına dedi ki, gedin, talan edirsiniz, quldurluq edirsiniz, oğurluq edirsiniz, nə istəyirsiniz edin, tək mənə sadiq olun. Belə də oldu. Azərbaycanın hal-hazırda elitası öz tayfalarıdır. Zadəgan kimi yaşayırlar bu insanlar. Hırla zırı qanmayan insanlar birdən-birə gəldilər, zadəgan oldular Azərbaycanda. Azərbaycanı görün nə günə qoydular. İlham Əliyev deyir ki, bu mübarizədir. Məmurlara qarşı ciddi tədbirlər görüləcək. Bəs yaxşı, niyə bu vaxta kimi tədbir görmürdünüz? Bəzi vətəndaşlarımız düşünür ki, bu Ramiz Mehdiyevin kadrları idi. Bəs bu icra başçılarına təyinatı verəndə bunun qabağına getirib qoymurdular mı ki, qol çəksin? İlham Əliyev özü qol çəkib təyin edirdi bu icra hakimiyyətlərini. Onda belə çıxır ki, Ramiz Mehdiyev və digərləri İlham Əliyevi o kürsdə kukla kimi otuzdurublar. Və dövlətimizi bunlar neçə ildir idarə edirmiş ki? İndi də bu görüntünü yaradırlar ki, Mehriban xanım Əliyevanı hakimiyyətə getirsinlər. Onda da İlham Əliyev yəqin ki, bir maket kimi otuzduracaqlar. Öz işlərini bubursu tayfa görəcək. Bax belə əzəm vətənlər. Bu məmurlarla, bu quldurlarla Azərbaycan inkişaf edə bilərmi? Xeyr. Hələ də bəzi vətəndaşlarımız, baxmayaraq ki, artıq Azərbaycanda bir neçə pakaleni deyişib, hələ də nağıllara inanırlar. Həmin bu nağıllara inanan vətəndaşlarımıza nağıl variantı başa salın. Əlibaba və 40 quldur nağılı var. Onun filmi də çəkilib. Bəziləriniz baxmışsınız bu filmə. Orada hökmüdar var, həm də quldur. Eyni adamdır. Abu Hasan həm hökmüranlıq edir, həm də xalqını talan edib quldurluq edir. Bizdə də İlham Əliyev Abu Hasanın eynisidir. Abu İlham İbn Heydər. Həm hökmüdar, həm quldur. Başqa cür biz sizə necə izah edək ki, bu insanlar talancı quldurdular. Bunlar Azərbaycanı heç bir bəddə yaxşılığa doğru aparmırlar. Belə bir məmurları olan ölkədə siz humanistik mərhəmət mi gözləyirsiniz? Əzizən vətənlər, bu pandemiya dövründə bəziləri imkansız adamlara yardım göstərdilər, köməkli etdilər. Nə oldu ki? Nə var, nə var bu insanlar bütün çirkablığı ilə Azərbaycanda baş verən hadisələri cəmaata çatdırdı, göstərdi ki, xalqımız həqiqətən də rəzalət içində yaşayır. Xalqımızı püskünə qoyublar. İndi həmin o yardım göstərən insanlardan Kamil Zeynalını həbs etdilər. Sevinç xanım var. Onu polisə dəvət ediblər. Yəqin ki, neysə izah edəcəklər. Və görün, nə baş verir? Yardım paylayan bir adamı necə qorxuzublarsa, hədə qorxu gəliblərsə, artıq o xalqı təhqir edir. Söhbət üzdən İraq Tolikdən gedir. Üzr istəyirəm hamımızdan. Bu üzdən İraq nə qədər ki yaxşılıq eləmişdi, hamısını vırdı bu xalqın təpəsinə. Gözündən gətirdi xalqın bunun özünün etdiyi, ona kim köməkli edib yardımda dəstək olduğu adamların. Xalqı təhqir etdi. Görün bu İlham Əliyev kimlərə Azərbaycan xalqını möhtac qoyub?
Üzür istirəm yenə də. Üzdən İraqlara. Əzizim vətənlər, bizim Azərbaycanımızın qüruru, hansı ki, hər birimiz bilirik ki, Mübariz Mənsimov əqidəli, vicdanlı, öz halal zəhməti ilə pul qazanmış bir adam idi. Bu adamı bizim rüşvətxor, quldur məmurlar şərriyib, Türkiyədə göz altına aldırdılar. Yəni tutukladılar. Həmin bizim qardaşımız Mübariz Mənsimov azadlıqda olsaydı, görün nə qədər insana yardım edərdi. Bəlkə də milyonlarla. Türkiyə ərazisində, Azərbaycan ərazisində. Amma imkan vermədilər. Çünki bunlar bir qeyrətdilər. Üzr istəyirəm hamımızdan. Biz bunları görə-görə, biz bunları yaşaya-yaşaya nəyə görə oturmuşuq? Nəyi gözləyirik? Nə baş verməlidir ki, əzizim vətənlərim? Biz oyanaq. Biz mübarizə aparaq. Əsrlərdən boyu Azərbaycan xalqı mərd, cəsarətli, qüdrətli bir xalq olub. Amma İlham Əliyev və onun quldur məmurları Azərbaycan xalqını aşılayıb tapdalayırlar. Biz buna havaqda kimi dözəcəyik? Niyə görə biz axı mübarizə aparmırıq? Niyə görə biz inqilab etmirik? Biz birinci növbədə beynimizdə inqilab etməliyik. Allah Taala bizə şuur verib, düşüncə verib, bütün prosesləri analiz edib bir məhrəzə gəlməliyik ki, bu avtoritar rejim Azərbaycanı uçuruma aparır. Bu Azərbaycanda olan avtoritar rejim Azərbaycanı fəlakətə sürüklüyür. Biz bunu haçan anlayıb başa düşəcəyik? İnqilabı birinci növbədə öz beynimizdə etməliyik. Buna hazır olmalıyıq. Bu nadanlara qarşı mübarizəni aparmalıyıq. Mütləq aparmalıyıq, əzizim vətənlər. Yoxsa bir xalq olaraq, bir millət olaraq, bir dövlət olaraq məhv olub gedəcəyik. Bunu bilin. Hər birinizə, diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.